O insanlar ki ruzi problemleri var, bu zikrelesin. O insanlar ki deyir, mən iş da arxasıyla gedirəm, əlimdən nə qədər çalışıram, iş qurum alınmır mənim işlərim. Ya buradan qururam, buradan gedir pullar. Bilmirəm nə məsələdir. Bərəkət yoxdur mənim ruzumdə. Bir dənə zikir deyirəm, kiçik. Üç xeyri var, bir də ruzi xeyridir. La ilahe illallah, əl-məlikul haqqul mubin. La ilahe illallah ki bilirsən, əl-məlikul haqqul mubin. Bu sözü də əzbərlə zeyhində. Gündə 100 dəfə. Təcrübədən çıxan zikirdir. Gedin yoxlayın. Görün, olacaq yoxsa yox. Deyir, bir xeyri budur, ruzu problemi gedər. İkinci xeyri budur, cənnətin qapıları üzünü açılar. Üçüncü xeyri də budur ki, Allah qəbrin vəhşətindən onu amanda saxlayar. Yəni, qəbri nuranı olar. Qəbri nuraniyyət bürüyər qəbrini inşallah.